şampiyon oldu birinci divizyonda Xəzər klubunda. Bu çox müsaitli oldu mətbuatda. Hətta rəhbərliyi bildirdi ki, Elxan Məmmədovla baş katib olaraq görüşümüz olub. İlkin görüşdə müsbət bildirilib. Sonradan bildirdi ki, bizim Afan adamı klubda olmalıdır. Yəni lobi ifadəsi. Sizin keçmiş həmkarınız, bizim keçmiş işçimiz CBC Sportda həmin iclasda da olub. O deyib ki, biz böyük məmnuniyyətlə istəyərdik ki, AFFA-nın nümayəndəsi bizim müşahidə şurasında olsun.